Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir kötağdan ibarət həyət evimiz satışa çıxıb. Hal-hazırda evin dəhlizini çəkib göstərirəm sizə. Belə bir dəhlizi var evin. Bu ev kupçalı evdir. Gördüyünüz kimi tam təmirlidir. Marşrut yolundan aradasa bir 30 metr, 20 metr arası var. Bu evin bir otağıdır. Bir otağı var. Kupçalı evdir. Münasib qiymətə satılır. Burada yerləşir evin mətbəxi. Bura mətbəxidir. Burada yerləşir evin sanitar qovşağı. Burada yerləşir evin zalı. Burada da yerləşir evin ikinci otağı. Tam təmirli evdir, iki otaqdan ibarətdir. Qiyməti 26 min manatdır. Kupçalı evdir. Kupçalı evdir, qiyməti 26 min manatdır. Real alıcılara endirim olacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.